Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçu Əsgər Babayev Cəmin Natiqoğlu Gəncə Hospitalının psixiatriya bölməsini öz başına tərk edib. Bu barədə Unikalorqa Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, Əsgər Cəmin Babayev haqqında cinayət işi başlanıb. Araşdırma aparılır. Ehtimal olunur ki, hərbi qulluqçumuz Rusiya sülh məramlarının nəzarətində olan əraziyə keçib, deyə məlumatda bildirilib.